Muharebe mütlektir mi? Sigmund Freud'in Albert Einstein'e yazdığı mektup. Seslendirir Orhan Adıgözel. Əziz Cənab Einstein, biləndə ki, mənə sizi maraqlandıran və rəyinizcə başqalarının da diqqətini çəkməyə layiq olan bir mövzunun müzakirəsində iştirak etməyə təklif edirsiniz, dərhal razılaşdım. Düşünürdüm ki, seçdiyiniz mövzuya hər birimiz, fizik ya psixoloq, bugün nail olduğumuz biliklər səviyyəsindən yanaşa bilər və beləliklə, hərəmizi bir tərəfdən yola çıxsaq da eyni nöqtədə görüşə bilərik. Amma düzü məsələnin qoyuluşu məni təəccübləndirdi. Bəşəriyyətin müharibənin dəhşətli təhlükəsindən xilas olunması üçün nə etmək lazımdır? İlk anda özümü naz qala deyəcəkdim ki, hamımızın bu məsələdə səriştəsizliyimizdən qorxdum. Axı, müharibənin olub-olmamasını praktik şəhətdən dövlət xadimləri əll edir. Daha sonra anladım ki, siz məsələni alim, fizik kimi yox, humanist dünya görüşlü insan kimi qoyursunuz. Onu da düşündüm ki, məndən konkret təkliflər gözləmirlər. Mən yalnız müharibənin qarşısını almaq problemini psixoloq kimi dəyərləndirməliyəm. Siz sözünüzə hüquq və hakimiyyətin münasibətindən başlayırsınız. Yəqin ki, bizim araşdırmamız üçün bu dəqiq başlanğıcdır. Amma olar mən hakimiyyət sözünü daha sərt güc sözü ilə əvəz edeyim. Çünki bugün bir-birinə qarşı duran hüquq və gücdür. Hüququn gücdən yarandığını ispat etməyə çətin deyil. Əgər bu işin qaynaqlarına müraciət etsək, lap əvvəllərə getsək, problemin mahiyyətini görərik. Bağışlayın ki, indi mən hamıya məlum olan və hamının qəbul etdiyi məsələlərdən danışacağım. Belə görünməsin ki, nəyisə təzə bir şey deyirəm. Amma toxunduğumuz mövzu bunları deməyə məcbur edir. Prinsipial məsələ odur ki, insanlar arasında konfliktlər, maraqların toqquşması güc vasitəsi ilə həll olunur. Bütün canlılar aləmində belədir və insan özünü bu aləmdən ayırmamalıdır. İnsanlarda buna fikirlərin konflikti də əlavə olunur. Amma bu daha sonraki dövrün qərizliyidir. Əvvəllər, ilkəl dövrdə insan sürüsündə yalnız əzəllərin gücü kimi nəyin məxsus olacağını və kimin iradəsinin qalib gələcəyini müəyyənləşdirirdi. Az sonra əzəllərin gücünə hücum ya müdafiə alətlərinin istifadə olunması da əlavə edilir. Kimin silahı daha mükəmməldirsə və kim bu silahdan daha ustalıqla istifadə edə bilirsə, o qalib gəlir. Silah meydana çıxandan bəri zəka üstünlüyü, əzələ üstünlüyündən daha önəmli olmağa başlayır. Amma toqquşmanın son məqsədi ilə əvvəlki kimi qalır. Rəqiblərdən biri aldığı zədələr nəticəsində və gücü zəiflədiyi üçün iddialarından da, mübarizəsindən də əl çəkməli olur. Məqsədin son həddi düşmənin tamamilə yox edilməsi, yəni öldürülməsidir. Bunun əhəmiyyəti ondadır ki, düşmən daha heç vaxt qisas ala bilməyəcək və onun taleyi belə fikrə düşə biləcəyi bütün başqaları üçün də görk olacaq. Bundan başqa düşmənin qətli insana xas olan instinktiv qəddarlıq meyli ilə də bağlıdır ki, bu barədə sonralar danışacağım. Amma düşməni öldürmək istəyinə qarşı başqa bir fikir də əmələ gəlir. Öldürməkdənsə həyatını saxlayıb onu özün kimi, özün üçün qul kimi istifadə edə bilərsən. Bu halda düşməni yenməyinlə, qul kimi işlətməyinlə qürur duyursan, amma eyni zamanda təhlükəsizliyinə xələl gəlir. Axı, həyatını saxlamış düşmənin qisas intiqam əvəzi də qalır. Mən ibtidai dövrün münasibətlərini bu cür görürəm. Onu da bilirik ki, bu münasibətlər tarixi inkişaf boyu müəyyən təbəddülata boğuluyur. Yol gücdən hüquqa doğru yüksəlir, amma bu yol özü necədir? Fərq ancaq ondadır ki, ayrı fərdin gücü cəmiyyətin, dövlətin gücü ilə əvəz olunur. Cəmiyyət özünü qorumaq üçün təşkilatlanmalıdır, qanunlar çıxarmalıdır, təhlükəli qiyamların qarşısını almaq üçün bu qanunlara nəzarət edən orqanlar yaratmalı və lazım gələndə onların vasitəsilə güc tətbiq etməlidir. Bu sayaq maraqların eyniyyəti nəticəsində hisslərin birliyi və birliyi hissi yaranır ki, bu da ən real müdafiə qalasıdır. Eyni bir cəmiyyətdə bir-biri ilə ziddiyyət təşkil edən qüvvələr var və onların konfliktini də güc vasitəsilə həll etmək lazım gəlir. Amma cəmiyyətin içində bir-biri ilə konfliktə girən insanları xarici təhlükə yenidən birləşdirir axı. Onlar eyni ərazidə yaşayan, eyni xalqın, eyni dövlətin nümayəndələridirlər. Və öz aralarında nə qədər ziddiyyətli olsalar da,
xarici gücün qarşısında birlik nümayiş etdirməlidirlər. 5-ər tarixi daima ayrı-ayrı qəbilələr, xalqlar, imperiyalar arasındakı toqquşmalardan xəbər verir. Və bu toqquşmalar həmişə müharibələrlə tamamlanır. Müharibələr də yenidən tərəfin qarət olunması, tamamilə qula çevrilməsi ilə nəticələnir. Bu sayaq müharibələrin tarixi nəticələri də müxtəlif olur. Bəzi təcavüzkar savaşlar yenilmiş xalqa yalnız müsibətlər gətirir. Bəzi davaların nəticəsi isə daha kamil, daha iri və deməli yaşama imkanları daha güclü olan dövlətlər yaradır. Qədim Roma İmperiyası buna örnəkdir. Fransız krallarının sərhəd əraziləri öz dövlətlərinə qatmaq istəyi Fransanın yaranmasına sülhsevər, çiçəklənən və Birləşmiş ölkənin yaranmasına səbəb oldu. Çağdaş dövrümüzə müraciət etsək, bu kiçik icmalımızdan bəlli olan eyni nəticələrə gələcək. Müharibələrin qarşısını yalnız o zaman ala bilərik ki, insanlar, xalqlar, dövlətlər birləşib mərkəzi hakimiyyət yaratsınlar və bu hakimiyyət bütün konfliktlər haqqında hüquq əsasında qərar verə biləcək son mərhələ olsun. Bunun üçün iki şərt lazımdır. Birincisi, bu orqanın yaranması, ikincisi, onun yetərincə güclü olması. Bu şərtlərdən biri olmadan onun uğuru mümkün deyil. Millətlər Liqası belə bir təşkilat kimi nəzərdə tutulmuşdu, amma ikinci şərt əməl olunmadığı üçün bir şey edə bilmədi. İndi mən sizin dediklərinizdən biri üstündə də dayanmaq və ona şərh vermək istəyirəm. Siz təəccüblənirsiniz ki, insanlar çox asanlıqla müharibə isteriyasına qapılırlar və belə güman edirsiniz ki, hansısa nifrət və dağıdıcı instinkt onları müharibələrə sövq edir. Tamamilə haqlısınız. Biz insanda belə bir meydan olduğuna inanırıq və son illər bu instinktin zahiri bədəllərini öyrənməyə çalışırıq. İcazə verin, psixanalizin çoxlu təcrübə və şübhələrdən sonra gəldiyi nəticələrin bir qismi ilə sizi tanış edin. Bizim fikrimizcə insanın iki meyli olur. Biri qoruyucu və birləşdirici, bu meyli erotik adlandırırıq. Platonun Ziyafətdə bu sözü işlətdiyi məqamda, yəni həmin mənada, bu geniş anlamda seksuallıq kimi dəyərləndirmək olar. İkinci isə agresiv, destruktiv, dağıcı meyildir. Görürsünüz ki, əslində söhbət, məlum qarşıdurmanın, məhəbbət və nifrət qarşıdurmasının nəzəri əsaslandırılmasından gəlir. Ancaq gəlin bu qarşıdurmanı xeyr və şər qarşıdurması kimi qiymətləndirməyə tələsməyik. Bu iki meylin ikisi də lazımlıdır. Onların əlaqəsi və toqquşmasını həyatın rəhnidir. Bunlar bir-biri ilə sıx bağlıdır və bir-birini tamamlayır. Məsələn, özünü qoruma instinkti təbiət etibarilə erotik instinktdir, amma həyata keçməsi üçün aqressivliyi tələb edir. Əgər mənim fikirlərimi izləməkdə davam etmək istəyirsinizsə, bir şeyə də diqqət edin, insanların hərəkətlərində bu iki meyildən ancaq xalis olanı, qarışıqsız birinə rast gəlmək olmur. Bu və ya digər dərəcədə hər ikisi vəhdət təşkil edir. Eros və dağıdıcılıq. Mənə elə gəlir ki, müharibə təhlükəsinin aradan qalxması məsələsindən danışmaqdansa sizin vaxtınızı öz nəzəriyyələrimlə aldım. Amma hər halda yenə də dağıdıcılıq meyli üstündə bir azacıq durmaq istəyirəm. Bəzi müşahidələr nəticəsində belə bir nəticəyə gəldim ki, bu dağıdıcılıq meyli hər bir insan içində var. Və onun son məqsədi həyatı yenidən cansız materiyaya çevirməkdir. Bu meyli tam haqla ölüm meyli adlandıra bilərik. Erotik meyli isə təbii ki, həyat meylidir. Bütün deyilənlərdən belə nəticə çıxarmaq olar ki, nə qədər çalışsaq da insanı aqressiv meyillərdən xilas etmək mümkün deyil. Məsələ ancaq bu cür qoyula bilər ki, bu aqressivliyi tamamilə aradan götürə bilməsək, belə onu uzaqlara yönətmək olar. Elə sahələr ki, müharibələrlə nəticələnməsin. Müharibəyə meyil dağıdıcılıq instinkti ilə yaranırsa, ona qarşı erotik meyil qoymaq olar. Görürsünüz, çağdaş problemlərdən uzaq nəzəriyyətçilərdən bu məsələlərlə bağlı bir fayda almaq çətindir. Nədənsə, biz müharibəyə bu qədər
Yəni, nədən biz bu müharibəyə bu qədər nifrət edirik? Axı, müharibənin bioloji əsasları var. Praktik olaraq onun qarşısını almaq qeyri-mümkündür. Məsələni belə qoyduğuma görə dəhşətə gəlməyin. Nə qədər ki, dünyada varlılar və kasıblar var, nə qədər ki, başqa millətləri məhv etmək istəyən millətlər var, həmin bu məhvi planlaşdıran millətlər də silahlı müqavimətə hazır olmalıdırlar. Amma biz bu məqamda dayanıb durmaq istəmirik. Mənim fikrim ayrıdır. Məncə biz müharibəyə ona görə nifrət edirik ki, biz pasifistik. Təbiətimiz etibarilə pasifistik. Başqalarının da pasifist olacağına çoxmu gözləməliyik? Bunu demək çətindir, amma bu xam xəyal da deyil. Pasifist mövqeyin get-gedə daha geniş yayılmasına səbəb əvvəla mədəniyyətin təsiri. İkincisi, gələcək müharibələrin dəhşətlərdən qorxu hissidir. Bəlkə də buna görə yaxın zamanlarda müharibələrə son qoyulacaq. Bu hansı yolla olacaq, indidən deyə bilmərik, amma bir şey qəti bilirik. Mədəni inkişafa xidmət edən hər şey müharibələrin əleyhinə işləyir. Mən sizi ürəkdən salamlayıram və əgər mülahizələrim sizi təmin etmirsə, məni bağışlamağınızı xahiş edirəm. Sizin Sigmund Freud.